Atan səni evdə gözləyir. Mən atanı efirə bağlamışam. Sən nə atana zəng eləmisən, nə efirə getmisən. Haradasan, bala? Mən dedim, bax, ay xoş gələm. Sən niyə ata? Mən sənə dedim, axı, get atanın yanına. Sənin efirdə nə işin var? Niyə atanın yanına getməmsən? Və mənim valideynim də gəlmiş ki, evə. Sənin atan səni gözləyir evdə. Niyə getməmsən evə? Mən mamamın niyə gəlmiş ki, evə? Sənin anan da gedəcəkdir. Sən evə get çıx, atanın yanına. Ondan sonra anan gələcək. Nə qədər gəlir? Sən evə çatdığın an, sən atanın yanından məni yığacaqsan atanın telefonunla, anan da gələcək ora. Oldu, evə gedəcəm. Gözləyirəm səni. Hoş qədəm alım. Allah səndən razı olsun. Sabit biraz başına buyruq bir uşaq, yəni bəlli konuşmalarından da, tavırlarından da bu anlaşılır. Baxın, mən sizə bir həyat hekayəsi göstərirəm. Bu Aytacdır, əziz tamaşaçılar. O Aytac ki, əmilərini axtarmaq üçün sən axtarrama gəldi və bütün qohum-əqrabı ondan imtina etdi. Öncə xatırlatmamızı izləyək.